mənim baba. Bura hərbi səsi. O hərbi səsidir ki. O da hərbi səsidir onların. Hansı ki onların ən cüzdüksüz təyinat hərbi səslərindən biri olub. Daha sağlar deyil. Orada bayrağı da orada kaldırmış. Kitelim var mı? Her bizim. Burada da benim var. Benim portretim yok. Canan Prezidentim. Dedemle. Canan Prezidentim. Yumruk etrafında. Salamlıyorum yani hamımızı. Günle gelmişik. Vay vay. Başta Canan Prezident ve böyle iki doğullar. Qaytardı torpaqlarımız. Allah sizi korusun hamımızı. Su qovuşan. Zəfər günü. Bəli. Xalqın vəhdət deyilsin. Xoş gəlir. Yani xalqın əziyyətində eyni son olmasın. Çünkü xalqın mənədi mənəli dəstək olmasaydı. Mən də qələbənin elə banisi Canan Bali başkanından da xalqın. Bəli, bəli, bəli. Olaraq borcluyuz hamımız. Ceyhun Bey de sağ olsun ki bizim gazimiz Ceyhun Bey de sağ olsun ki beni bugün bu güzel mühteşem yeri davet edip hem burada hem de ilk defa sizin sayenizde Qarabağ'ı gördüm. Biz sizi sayırıza... daim belə deyək de şehid ailelerin yanında görürdüm. Ben sizi izleyirdim. Bəli. Şehid ailelerin yanında Azerbaycan ordusunun əskerlerinin yanında əskerlere konsertlerimizi verdiğimizi gördük. Belə deyək, mənə deyəndə ki müğənni, vətənpərvər müğənni, mən vətənpərvər müğənnilərdən biri də sizi gördüyüm üçün sizə dedim. Var olun, Allah köməyiniz olsun. Var olun, çox sağ olun. Burada da bizim şəhidlərimiz var. Bəli, bu qorşanda onların əsgərlərinin kapordur və komandanlıdır. İndi hal-hazırda bəlkə də anaları da baxır. Allah analarına səbir versin. Allah rəhmət eləsin. Onları böyüdən ağlar, nəzərdən ötürürüz. Su qovuşan Ramil Bey. Ramil. Tabor komandiri. Ramil. Tabor komandiriydi. Taboru dövüşe geldi. Bu Ramiz Bey'in arkasındaki de ortadaki şehit. Bəli, bəli. Ramil Haziyev. Haziyev Ramil. Biraz yakınlaşıyor. Yüreğine damırsın her şehit. Bəli, videoda seçim kız evlatlarıyla vidalaşır. Ekizleriyle. Ekizlerimizde az cümleyiz. Allah rahmet eylesin. Bu yakınlarda Mektabat Kinsabası'nda il dönümüydü. İştirak edildik. Sonra bak. Ramik Bey'den sonraki üçüncü zabitimiz Hətəmxan Quliyev. Mənim yanımda şəhid oldu. O da bizim taborun gələcək rəisi idi. Quliyev Hətəmxan. Hatta sanası rəhmətə getmişdi. Uşaq yaşlarından özü əziyyətlərlə böyümüş. 14 yaşından. Cancı. Orduda xidmətə başlamış. Yəni Quliyev sonraki həyat yolunu təşkilat oğladı. Quliyev Hətəmxan. Məmmətli üçün başlayırsan bizim tam komandiri idi. 6-4 döyüşə girdi, ayaq usta gedib döyüşürdü. Döyüşə girəndə şaxlar dedilər ki, gəl 5-ci döyüşdə gəl, xatirə şəkil çəkdən. Gedə bilirsiniz, gedib gəlməyəcəm, gələcəm. Səhsdədə mə gələcəm. Ayda. İkinci Feyziyev Sadiq gedir. Döyüşə girəndə felçerimiz idi, həkim. Hər bir kəsə fərdi sarğı bezləri verirdilər və sarğı bezlərindən istifadə qaydaların başa salırdı. Deyirdi ki, bir dənə qarnından vurulan adama yəni tibbi yardımın mənası yoxdur da. Birinci qarnından vuruldu. Hayda. 3 dəqiqə qaldı, kəlmə işarəti çəkdi. Dedi kəlmə işarəti sonra çəkdi. Əlizadə Fərvin bərdəni sınırəmləsi soyuq qulaq kəndirməliydi. Taborun tam komandiriydi, ikinci taborun. Orada mı? Orada. Orada. Ha, şeyde, fazla.
Meçede video görüntülerini görmüşsünüz. Qarabağ Azərbaycanda dedizdirirləri. Bəli, bəli. Göy yaşıl bir hasarın yanında. Oradan burada olur. Oradan. Hmm. 13 gün sonra 8'də. 8'də. Orada valda gizlənmiş. Orada da bir tabur var. Başka bir tabur. Ama bu gölü de zehirlemiştiler değil mi? Yok. Ehtimal Kara var gölü. Ama ismi sadece. Kara gölü zehirlemiştiler. Orada Kara gölde kurtlar yaranmıştı suyun içinde. Bu gölü eski sene bırakmıştı. Bu bağlanmış. Bize gelir de aslında tertel sayı atır bu su. Bunu bağlamışlar. Deniyorlar ki bırakmışlar. Gölü canlı da orada. Ha? Ben çözer daha canlı. Beşik deyir ora. Beşik deyir. Gelir, gelişmiyor. Bu gelip bizim aparatı. Evet. Bizim aparatı yoldadır. Yoldadır. Beşik, aparatı hala. Yolda çadır çıktı. Ha, ulan. Ha, neyle yok. Gidin. Ay, öldüm arkadaş. Şöyle, gel. Sizden çay dolusu, şöyle gel. Ama kıstı sen. Elinler dalgı, kızım anlıyor.